Birinci əsrdən burun bu yerin namı yox midi? Məlum ki, tarixdən beri yer şardiki həm yerin namı bar. Cənabı Allah həmmi şeylərini namları bilən yaratqan. Dünyada namsız bir şeyi yox. Abdurca, Şincan deyən bu cayının minincə tarixinin türlük dəvirlərdə türlükçi namları bolğan idi. Maqalığa cevap verişdən aval, ana yurtumuzun tərbini körüstüb ütüşünü layiq gördüm. Türki xalqlarının ana yurti Uttar Asiyadır. Uttar Asiya rayonu Mongoliya igizliki, Xishi koridori, Çinxay, Şərq Türkistan, Amo dəryası, Sır dərya vadiləri, Qazıqstan dalısının cənubi qismi, İranın şərqi qismi, Afganistanın şimali qismi və Pakistanın qərbi şimal qismlərini öz içi alıdı. Türki xalqlar tarixinin türlük dəvirlərdə türlük səbəblər tüpəyli hər tərəbkə köç qıldı. Mongolistan və Çin məmlikdədən Balqanlarqıca sozulğan kən sahəyə tar qaldı. Varğan yerlərdə məmlikətlər qurdu. Eğir günlərdə yana onun vətindiki qeyrindaşlarqı qayıt köçüb gəldi. Mərhum Ötkər əpəndi vətinimiz namını Çinlər qoyğan, Qərbi diyar namıdın başlapdı. Ondan burun Şərq Türkistan və Uttar Asiyanın başqı cayları qayısı nam bilən adılatdı. Birinci, Saklar dövlətdi, miladının burunqi 17-ci əsrdə və onundan burun Uttar Asiyada Saklar səltənət sürgən idi. Şahnamə diki İran, Turan uruşlarına başçılıq kılgan Alip Erdoğan'a Turan hükümdarı. Yine divanı loğattın Türk de tılgı ilanıgan. Şu dastanı miladıdın burunki 330. yıllarda Türki xalqlarının Mevra-un Nehri'de yaşıqallarını körüstüdü. Bu tarihlarda Mevra-un Nehri'ye gelgen İskender koşuni Türklerini Altay tağlarına qoğulganlıqlarını yine şu dastanı din bilmektimiz. Yine bu dastan 22 Oğuz kabilesi bilen 2 Xalaç kabilelerinin şerqe ketmeyi kadimki yurtlarda kalganlıklarını mu bildirmekte. Demek bu devirlerde anı yurtumuz Turan birlik içi de bulgaçka bu devirdeki namımız Turan bulup Gərbi diyar ya ki Şincan emesidi. 2. Hun İmparatorluğu Miladıdın burunki 2000 yıllar ilgiri Çinlarının Şah xandanlıqı dövrdə onlarının icadi Şahuşi və Çünviler tılgı ilinudu. Onlar Çinnin şimali rayonlarında yaşaydı. Bunlar doğrusudaki iniq tarixi məlumatımız miladıdın burunki 3. əsrdən başlanudu. Onlar Çinğı patpat hücum qıladdı. Çinlar mı bularga karşı Çin sədicil sepilisini yasıgan idi. Miladıdan burunki 174. yıldın 209. yılgıca 10 hükümdarı Batur Tanrıqutlu'nun 35 yıllık səltənət dəvri 10 Türklerinin en parlaq dəvri idi. Bu dəvrdə onlar İdil dəryasıgıca bütün Uttar Asiyanı birləşdirib, Türk və qeyri Türk xalqlarının siyasi birlikini qurğan idi. Keyin İşki itibaqsızlıq tüpeyli Hun İmparatorluğu, Şimali Hun İmparatorluğu və Cənubi Hun İmparatorluğu deyip işkigi ayrıldı. Şimali Hun İmparatorluğu 257 yıl səltənət sürüp, miladi 48. yılı Siyanpilar tərəfindən münqarız kılındı. Cənubi Hun İmparatorluğu bolsa, Hun İmparatorluğu qurulğan tarixdən hesablanğanda, 252 yıl səltənət sürüb, miladi 216 yılı axırlaşdı. Demek, bu 5 əsrgi yıqın dəvirdə anı vətənimizdən namı Hun İmparatorluğu idi. Qərbi diyar, Şincan əməs idi. 3. Siyanpilar dövləti Şimali Hun İmparatorluğunu münqarız qılğan Siyanpilar miladi 93. yıldın 394. yılgıca 3 əsr qədər Uttar Asiyada hükümranlıq qıldı.
Bu dövrdə ana yurdumuzun namı Senpilar dövlət içində idi. Qərbi diyar Şincan əməs idi. 4-cü Cücənlər dövləti Miladi 394-cü ildən 552-ci ilə qədər Ötür Asiyada avarlar bir yarım əsr qədər hökm sürdü. Bu dövrdə ana yurdumuz avar imperatorluq içində boldu. Qərbi diyar Şincan əməs idi. 5-ci Köktürklər İmparatorluğu Altay vadilərində yaşığıcı Köktürklər 10 birlikdən kin cücənlərinin hakimiyyəti astıda qaldı. Altaylarda tömürçülük bilən şoğulunatdı. Çin mənbələrdə Tucu dəb atalğan bu türklər Bomin qağan başçılığıda cücənlərgə qarşı qozğılan qılıb istiqallarını qazandı. Miladi 552-ci ildən 8-ci əsrgəcə tarixdə türlük namlar bilən adılıb gəlgən türklər dəsləb türk namı bilən otdırğa çıxdı. Qorğan dövlətinin namı Köktürk İmparatorluğu deyib ataldı. Türk xalqlarının ana vətini Ötür Asiya və Şərqi Şimali Asiya bu imparatorluqun içində idi. Bu dövlətin namı türk. Xalqın mutlaq köpçülüyü türk idi. Həqiqi mənası bilən bir türk ili. Türkistan idi. Dövlətinin dili türkçə idi. Türkçilik, türkçəçilik bu vaxtda başlandı. Ötkür əpəndim maqalısıda Pantürküzüm əksiyyətçik iqimi 30-cu illarda Şincanğa kirgən dəbdi. Meninçə, Türkiyə xalqlarının türkçiliki, türkçiliki dəsləbdə köktürük xaqanlıqı dəvirdə başlanğan. Türklərinin milliyyətini, tilini, istiqallarını saqlaşqa cihat bayrağı bolğan bu inqilabi orunni hər gizmu əksiyyətçi fikir iqimi digil bolmaydı. Şu fikir, şu dil, şu din, şu örüp adet bilen milliyetimizni saqlap kelavatmız. Bu fikir iqimi istiqalçılarga qarşı, müstəmcilikçilərge qarşı, mühacirət iqimiga qarşı vətənni, millətni, tilimizni, dinimizni, milli örüp adetlerimizni saqlaş. İnsani haqlarımızni və milli istiqlallarımızni qazınış, hərkətimizdə ilğar, inqilabi bir fikir iqimidir. Hazırkı Şərq Türkistandakı əməli körəş hərəkətləri bunun polattek dəlilləridir. Dünya dövlət və coğrafi rayonlarının nami tarixidən biri şu yerdə yaşıqıcı, şu yerinin həqiqi egiləri bolğan xalqının namı ilə atılıb gəlməkdə. Bu bir tarixi ənənədir. Məsələn, Almanlar yurdu Almaniya, İngilizlər yurdu Angliya, Fransızlar yurdu Fransiya, Rusiya, İtaliya, Yaponiya kəbi. Yenə Otra və Cənubi Asiyada yaşıqıcı millətlər mü şu tarixi ənənə boyca Parsçidiki uğrun, zimin, əl mənbələrini bildirdiğən stan, qoşumçisini millət namlarının arıqısı qoşub, elinin namı bilən, məsələn, Türkistan, Tacikistan, Afganistan, Ərəbistan, Hindistan, Qazaqistan, Qırğızistan, Türkmenistan, Çeçenistan, Biloçistan, Moğolistan, Macaristan, Dağistan, Qaraqalpaqistan kəbi, demək ana yurtlarımızın namı Türkistan. Türk eli degen bu nam Köktürklər dövrüdə başlanğan deyişkə tarixi ilmi cəhətin haqlıqımız. Ötür Asiya Türkiy xalqlarının payda bolğan yeri ana yurdu bolğanı üçün Türkistan və atılışı toğrudur, haqlıqdır. Vətən namini vətənin öz xalqı qoyuşlar gerek. Yatlarının istilalçılarının ğərəzlik qoyğan namlarını əsla qubul qılmasıq lazım. Çünki Çinliklar və Ruslar at qoyub beridigan imam əməsdir. Köktürk xaqanlıqı dəvrədə türkçü sözləşidigan barlıq xalqlərgə türk tilimiz, türkçə deyildi. Məngü taşlarga yazıldı. Qaraxanilar dəvrədə yaşıqan Məhmud Qaşqırı əsirgə divani qərbi diyar, divani Şincan demedi. Divanı loğattın türk, türk tilleri divani dedi. Məhmud Qaşqırı Allahqa həmdə etqan dinkin əsrini mundaq. Mən Muhammed oğlu Hüseyin oğlu Məhmud gördüm ki, uluq Allah dövlət qoyuşunu
түрік бұрчылары да тұғдырды. Пәләкнің чақларыны оларының мәмлекетті үстіде қайғызды вә оларға түрік намыны бәрді, деп язуды. Ене шу дәверді езілған құтатқу біліктінің нәсірі сөз бешіда мұндақ. Қамуқ Түркістан үлінінде Бурахан тіліче түрік лоғытыче бұ кітаптың яқшырақ әргіз кім әсәр тәстік қылмыды. Яни бүтін Түркістан әлірді Бурахан тілада бұ кітаптың текімі обдынны пәкәт еш кім язмыды, дейілген. Bu tarixi mənbələri qarğanda Allah bizge qoyğan bu tarixi Türk nami kök Türk xaqanlıqı dəvirdə siyasi cəhətdən barlıq Türki xalqlarının ortaq milli nami Türk xaqanlıqı barlıq Türki xalqlarının ana vətini bolğan idi. Şunun üçün Türkistan təbiri qutatqı birlikdə tılğı elinğan. Şunu mu dəb ötüş lazım ki, Türkistan atalmısı Qaraxanilar dəvirdə Bir keçidli asmandın çüşüp qalğan atalma əməz. Bunun qımı köktürüklər dəvridən başlanğan bir tarixi tərəqqiyyat cariyani bardır. Qutatqı biliknin nəzmi tərcimizgə bir zat qatnaşqan ötkür əpəndi maqalısdı. Uyğur xalqının 11-ci əsrdə ötkən uluq alimləri Məhmud Qaşqari bilən Yusuf Xas Hacibnin Türki Tillar Divani Qutatqı Bilik namlıq əsərlərdi mu, Türkistan digən nam uçurmaydı, digən. Qutatqı Bilikdiki Türkistan doğruluq yazılğan bu abzasını maqalının abdori körməgən mikin desəm, əqlim qobul qılmaydı. Bəlkim, maqalını oqumağan Canabi Fuvin bu yerini aldırvətkən buluş kerek. 6. Uyğurlar dövləti Şimali Moğolistandiki Orxun Daryası Ətrafıda köktürklər birlikçədə yaşayan Uyğurlar miladi 745-ci ili Şərqi köktürk dövlətini yıqıtıb müstəqil bir dövlət qurdu. Dəstləbki mərkəzi Urxun daryası boyudakı qara balğan son şəhəri idi. Miladi 840-ci ili Qırğızlar qozğulub Uyğur dövlətini yıqıtdı. Uyğurlarının bir qismi Çinnin Gansu ölkəsinə orunlaşdı. Yəni bir qismi Şərq Türkistanğa qayıtıb müstəqil Uyğur xanlığını qurub davamlaşdırdı. Bu yerdə yüksək bir mədəniyyət yaratıb 10-cu əsrgəcə, yəni Moğol istilasıgəcə davam qıldı. Bu 475 illik dövrdə ana yurdumuzun namı Urxun Uyğur dövləti və Turpan Uyğur İdiqut xanlığı idi. Qərbi diyar və Şincan əməs idi. 7. Türkişlər dövləti miladi 659-cu ili Qərbi Köktürk dövlətinin yıqılışıdan keyin bu rayonda yaşayıcı Türkişlər Türkişlər dövlətini qurdu. Türkişlər bir tərəfdən Çinliklər bilən, yana bir tərəfdən Mava-un-Nəhirə gələn Ərəblər bilən uruşğa məcbur boldu. Bu Türk dövləti taşqı uruşlar və içki parakəndiciliklər tüpəyli bir əsrdək səltənət sürüb miladi 766-cı ili yıqıldı. Bu dəvrdə anı yurtumuzun namı Türkişlər dövləti idi. Qərbi diyar Şincan əməs idi. 8. Qurluqlar dövləti miladi 766-cı ili Uyğurlar bilən birlikdə Qərbi Köktürklər dövlətini yıqıtqan Qarluqlar Türkiş dövlətinin yıqılışıdan keyin bu rayonda Qarluqlar dövləti qurdu. 8-9-cu əsrlərdə müsəlman ərəb qoşunları bilən uruşdu. 10-cu əsrin başlarında İslamiyyəti qəbul qılıb Uyğur və başqa türk qəbilələri bilən Qaraxanilər dövlətini quruşqa mühim həss qoşdu. Bu dövrdə ana yurdumuzun ismi Qarluqlar dövlət idi. Qərbi diyar Şincan əməs idi. 9-cu Qaraxanilər dövləti miladi 848-ci ili Uyğurlar, Qarluqlar, Çigillər, Yağmılar, Toğsilardan ibarət türlük qəbilələr Asiyanın kindikidiki Türkistanda Qəşqər, Balasaqun və Səmərqəndni mərkəz qılıb Qaraxanilər dövlətini qurdu. Bu yerlər burun ötkən Türk İmparatorluq xanlıqları üçün bir yan rayonlar hesablanırdı.
Qaraxanilar dövrədi gəlgəndə tuncu qıtım Türkiy xalqlarının mərkəz rayonuna aylandı. Qaraxanilardın burunqi 1000 ildin beri davam qılıb kilovatqan Türk xanlıqları şərq dövləti bulub, mərkəzi küç şərqi şimali Asiyada. Paytaxtları ötükəndə, yəni Moğolistanda idi. Qaraxanilar bolsa, Türk tüknün eğirliq mərkəzini Yıraq şərqdən Uttır Asiyaya yötkigən idi. Qaraxanilarının 3-cü xaqani Sutuqboğraxan dövrdə, yəni miladi 924-də bu rayonun xalqı musulman boldu. Bu hadisə Uttır Asiyanın geopolitik halıdə və Uttır Asiyanın musulmanlaşışıda tarixi əhmiyyətə egidir. Kiyin Qaraxanilar dövləti Tangri tağlarını pasili qılğan halda Tangri tağlarının şərqdikilər dəsləb Balasağun kiyin Kəşfərini paytaxt qılıb miladi 1047-ci ili Şərqi Qaraxanilar Tangri tağlarının qərbdikilər Səmərqəndni mərkəz qılğan halda Qərbi Qaraxanilar dövləti bulub ikiyə ayrıldı. Şərqi Qaraxanilarının xaqani Arslan Qaraxan Büyük Xaqan Ғәрби Қараханиларының хақаны Бұғра Қарахан ортақ хақан деп аталды. Шарқи вә ғәрби Қараханилар дөлті хақания дөлті дейілді. Шарқи Қараханилар дөлті 282 ел 3 әсірге еқін сәлтенет сүріп, милады 1130-й елі Қараханилар тәріпідін жықтылды. Ғәрби Қараханилар дөлті доғамлық алда бір мүддет Yaşığandın kiyin dəsləb səlcuqilər, kiyin qaraqitanlar, axırda xərəzimişahlarqa xıraj töləb yerin müstəqil halətdə cəmi 364 il yaşab, axırda miladi 1312-ci ili xərəzimişahlar tərəfindən münqaraz qılındı. Bu dəvrdə ana yurtumuzun ismi Qərbi Diyar, Şincan əməz, Türkistan idi. 10-ci Qaraqitanlar dövləti miladi 907-ci ili Cənubi Manjuriyada yaşaydıqan Qitan qəbilisinin başlıqı Yel Abogi Qitanlar xanlıqını qurdu. Çin tarixi də bular Ləu xandanlıqı dəb atılıdı. Şimali Çində 218 il səltənət sürgəndən kiyin Gürcitlər, Tunguslar tərəfindən məğlub qılınğan Qitanlar Şərq Türkistan tərəfkə sürülüdü. Miladi 1125-ci ili Qaraqitanlar başlıqı Yeltaş zəyibləşib qalğan Qaraxanilar dövlətini yıqıtıb Şərqi və Qərbi Türkistanda Qitanlar xanlıqını qurdu. Tarixdə bu xanlıq Qaraqitanlar yəki Qərbi Qitanlar xanlıqı deyə ataldı. Xanları Gürxan deyilətdi. Manı bu, bir əsrgi yıqın dəvrdə ana yurtumuzun ismi Qaraqitanlar dövləti idi. Qərbi diyar, Şincan əməs idi. 11-ci, Moğol İmparatorluqı, Moğol Şirvi qəbilisinin başlıqı Timuçin. Kıraitlərinin dəstəkləşi də mərkitlərini yəngəndin kin miladi 1196-cı ili Moğol xani boldu. Miladi 1202-ci ili Tatarlarını, 1203-ci ili burunqi ittifaqdışı Kıraitlərini, 1204-ci ili Naymanlarını hakimiyyəti astığa aldı. 1206-ci ili Orxun dəryası boyuda içilğan Qurultay Çingiz xanını Qağan elan qıldı. Qağanlıqnın yasalları tüzüldü. Qoşun təşkil qılındı. Muhurdarlıq qurulub, imperatorluqdan tamğısı dəsləb, naymanlardın kiyin uyğurlarqı berildi. Şunundin kiyin Çingiz xan miladi 1205-ci ildin 1209-ci ilgəcə Tangun xanlıqını, 1211-ci ildin 1216-ci ilgəcə Çindiki cürcütlərini boysundurdu. Çin yürüşlərini davam ettiriş üçün yardımcı başkomandan muqalisini qaldırıb, özü Moğolistanğa qayıtdı. Qərib futuhati təyərliqiga kirişkən idi. Çingiz xan qərib yürüşüge çıxış aldı da,
қара қитанларға қарам болып қалған Тұрпан Ұйғыр ханлығының Идіқті Барчық Ардеген қитанлар назарыны өлтіріп, Чингіз ханға бәйәт қылды ве Чингіз ханға күйеуғыл болды. Бұл мұнасыбет білен 1317 елі ғарып юрішігі чыққан Чингіз қошуны Тұрпанда яқшы қаршыланды. Қары шәһәр, Күчар, Ақсу, Қашқар, Яркент, Хотан кәби шәһәрләрнең аһалысы Моңғол қошуныны халыслар сүптедә қаршы алғачка Шәрқ Түркістан шәһәрләре урышсыз эленде. Вайранчылык булмады. Уйгыр, Қарлык, Серик уйгырларга ичке мустакыллык берилди. Алты шәһәргә Маңлай Соя атлык киши вали тәйин кылынды. Маңлай Сояның бір айық ақсақ болғашқа, Чингисхан оны Доғлат дәрейді. Доғлат мұңғылчыда ақсақ деген болуды. Шу түпәйлі милады 1515-ші елгіче алты шәһәр хөкімдары болып келген Маңлай Соя хандани тарихымызда Доғлат хандани деп атылуды. Шында қылып, Моңғол қошуны милады 1218-ші елі қара қитанларын бір тәрәп қылып, 1219-ші елі Хорезмінні алды. Чингисханның Иранға әвәткен қошуны Джабе Ноян вә Субайталларының құманданысты 5 жыл ұрыш қылып, Иранны алғандан кейін Кавказ тағыларыны ішіп, Жанубы Русияға кірді. Рослар білен қыпчақларыны мәғлуп қылып, Каспий дыңызының шимали білен қайтып, Волга бұлғарларыны бойсындырды. Ондан кейін Сыр дәриясы үстіде Чингисхан білен қошылды. Чингисханның кичік оғлы Тули құманданыстыки қошын Хурасан, Мәрве, Нишапор, Тусларыны алған еді. 1221-ші елі Афғанистанға кіріп, Ғазина вә Херат шәһәрләрін талан тараш қылды. Милады 1225-ші елі Моңғолстанға қайтты. Исян қылған таңғұтларын бастырды. Милады 1227-ші елі вапат болды. Мана бұ дәвірде ана юртымыз Моңғол императорлығының тәркібіді болып, ғарби дияр Шинжан әмес еді. 13-ші Чағатай ханлығы Чингисхан вапатыдан бұрын императорлықны ғарбтен шәрқі қарап, төт оғлының еші бойынша чоңларға ирақ ярларды, кичкіге яқын ярларыны бөліп берген еді. Бұ тәқсиматта Чингисханның 2-ші оғлы Чағатайға Мәвара, Үннәхир вә Шәрқи Түркістан районлары теккен еді. Милады 1227-ші елден 1369-ші елгіче жәмі 142 ел давам қылған ханлықның паалеті асасен Шәрқ Түркістан білен ғарбі Түркістанды болды. Ахири Тұғлық Түмірхан оғлы Ильяс Хожахан дәвірде Үмір Түмір Чағатай ханлығыға хатимі бәрді. Бұ дәвірді аны юртымызның ісмі Чағатай ханлығы вә Ұйғырыстан еді. Ғарби дияр Шинжан әмес еді. 13-ші Төмір императорлығы Барлас қабелесіден болған Төмір Мәвәрі Үннәхирі милади 1370-ші елі Чағатай ханлығыға хатимі беріп, Төмірілер ханлығыны құрды. 1370-ші елден 1379-ші елгіче Хорезм 1389-ші елі Уйғырыстан, Тұрпан қара шәһәріні 1401-ші елі Ирақ вә Жануби Анадолуны 1391-ші елден 1398-ші елларғыча Алтын Орду ханлығыны 1398-ші елден 1399-ші елдері Индістан Дехли Султанлығыны 1401-ші елден 1402-ші елдері Сүрияны 1402-ші елі Әнқара ұрышыдың кейін Османлы дөлтіні әмір астыға алды. Чынғы юрыш қылған Төмірлән елді ағырып, 1405-ші елі вапат болды. Төмірнің вапатыдың кейін Төмірелер дөліті
Evlatları arasındaki taht macıraları tüpeyli bölündü. Yalğız Hüseyin Bayqara Xorasanda xanlıqını 1506 yılıca devamlaştırgan idi. Hüseyin Bayqara'nın oğlu Bed-Uzzaman dəvri kəlgəndə Özbek Muhammed Şeybani xan 1507 yılı Heyratını zəbib qılıb Xorasan xanlıqığa xatimi bərdi. Zuhurdin Batur məmlikdədə müvafiqiyyətsizlikke uçurgandın kiyin 1514 yılı Hindistan'a çıxıb Türk Hind İmparatorluğunu qurdu. Bu dövrdə anı yurtumuz Tömriler dövültüçüdü idi. Gərbi diyar Şincan əməsidi. 14. Səidiyə Yerkent xanlıqı Tömriler Çağatay xanlıqını yıqıtqan. 1389 yıldın 1506 yılıca yəni Toğluq Tömürxanının küçük oğlu Xızır Xocixandan başlap Sultan Mahmud xanlıqca 9 nəfər xan Çağatay xanlıqının davamı sübütədə Şərq Türkistan həm də Qərbi Türkistanın bir qısım yerlərdə 117 yıl səltənət sürgən idi. Miladi 1514 yılı Səid xan yərgəndə Səidiyə xanlıqını rəsmi qurdu. Səidiyə xanlıqı ən küçəygən dəvrlərdə Şimali Qərbi Şimalda Ertis dəryası, Qulca, Yetsu rayonu, Şərqdə Quçu, Turpan, Bəşbalıq, Cənubda Çərçən, Xotən, Ladox, Kəşmir, Bilurstan, Baltistan, Qərib, Qərbi Cənubda Kəşfər, Pərğanə, Vaxan, Bədəxşanlarıca bolğan kən rayonlar Səidiyə xanlıqığa qaraydı. Bu xanlıq miladı 1506 yıldın 1688 yılıca cəmi 182 yıl yaşadı. Xain Abba Xocunun satqınlığı bilən Cungar Mungul xanlıqı Səidiyə xanlıqını yıqıtdı. Bu dəvrdə Anı yurtumuzun namı Səidiyə Yerkent xanlıqı idi. Qərbi diyar Şincan əməsi idi. 15. Xocular xanlıqı Səidiyə xanlıqının axırqı dövrlərdə Cungar Moğulları küçüyüb, başlıqı Qıldan Fünteyci Cungar xanlıqını qurğan idi. Bu vaxtda hakimiyyət sodusuğa mubtla bolğan Muhacir Xocaylardın Hidayetullah miladi 1676 yılı Səidiyə xanlıqının xani İsmail xanğa qarşı qozğulan qılıb, muridlərinin yardımı bilən paytaxt Yerkəndini aldı. İsmail xanını əsir qılıb özü xan buldu. Uzun ötmək Səidiyə xandanının Muhammed İmin xan Hidayetullah Xocini məğlub qılıb Yerkəndini qaytırıb aldı. İliği qaçqan Hidayetullah Qaldandın panah diləb hərbi yardım sordu. Xilidin beri 6 şəhərini iliş arzusu yürgən Qaldan 60 min kişilik qoşun bilən 1679 yili Hidayetullahını aldığı silib 6 şəhərgi yürüş qıldı. Muhammed İmin Xan Aksuni qatdıq müdafiye qılğan bulsumu Hidayetullahının təşviq bilən Qəşfər Yerkəndini muridləri isyan çıxarğaçqa Xan Yerkəndkə qaytışqa məcbur boldu. Qaldan Aksu Kəşfərlərini qarşısızlıqla aldı. Yerkəndini qorş edi. Muhammed İmin Xan qatdıq müdafiye tərtibatını alğaçqa Qaldan amalsız qalğan idi. Muşundaq ciddi bəyitdə yenila Hidayetullahın xainə hərkətləri və təşviqi bilən şəhər işçidiki muridləri isyan qılıb, Mongollarğa dərvazını içib bərdi. Muhammed İmin Xan şehit boldu. Şəhər xalqı qətliam qılındı. 170 yıllıq İslam xanlıqı yıqıldı. Cungar Qorçıqı Xain Hidayetullah 1688 yılı Mongollar yardımı bilən qayta xan boldu və Mongollarda şərəb unvanı bolğan Abbaq unvanı berildi. Şundan başlap bu millət xaininin namı
Аппақ Хожа аталды. Шах Мәшіреп Аппақ Хожа хакиметінің Джунгар ханлығыда тұрушылық мұхтар әлтісі еді. 1668-ci ili Аппақ Хожа білен башланған Хожалар дәвірді жәмі 13 нәпер хан Хожа. 1863-ci ilgacha 195 yil 6 shaharda hukmronlik yurgizishdi. Mana bu davrda ona yurtimizning nomi Xojilar xonligi edi. G'arbi diyor Shinjong emas edi. 16-ci 7 shahar xonligi Yoqubbek davlati. Farg'onalik o'zbeklardan Yoqubbek Buzurxon To'rayev xizmatida Kashfariyga kelgan edi. 1863-ci yili Kashfariyni 1864-ci yili Yerkentni olgandan keyin Buzurg xondan hokimiyatni tortib olgan Yoqubbek Kashfariy xoni bo'ldi. 1865-ci yili Xotanni elib, 1866-ci yili Oqsu kucharlarini oldi. Keyin Korlini elib, Turpan, Urumchi, Manas ellarini oldi. 1869-ci yili Serqulni oldi. Shunda qilib, shimolda Cho'chak, Oltay, sharqda Qumul, Barkoldan boshqa butun Sharq Turkiston Yoqubbek hokimiyati ostiga kirdi. 1870-ci yili Yoqubbek Sultan Abdul Aziz nomiga xutba o'qitib, oltin kumush pullarni quydirdi. Osmonli Toibi bo'lganligini e'lon qildi. Shu yili Angliya va Rossiya 7 shahar xonligini e'tirof qildi. Estilochi Chin qo'shinlariga qarshi shimolga yurishga chiqqan Yoqubbek muvaffaqiyatsizlikka uchrab, ko'rlig'i kelganda zaharlanib, 1876 yili 57 yoshida vafot bo'ldi. Cho'ng o'g'li Bekqulbek Oqsu, Qashqar, Yarkand xotanlarida hokimiyatni qo'ldan bermay 1878 yili aprilgacha xonlikni davomlashtirib, oxiri Farg'oniga ketishga majbur bo'ldi. Shuning bilan 15 yil yashagan 7 shahar xonligi munqariz bo'ldi. Bu davrda ona yurtimizning nomi 7 shahar xonligi edi. G'arbi diyor Shinjong emas edi. Bu tarixdan keyin chinliqlar yangi yer ma'nosidagi Shinjong degan mustamlakchilik siyosatining mahsuli bo'lgan nomni qo'ydi. Ammo Sharq Turkiston xalqi ona yurtining muqaddas nomi Sharq Turkistonni unutib qolgani yo'q. Yaqinqi zaman tariximizda bo'lgan hamma inqiloblarda Sharq Turkiston so'zi harakatimizning programmasi va yadrosi bo'lib qoldi. Sharq Turkiston xalqi bu nom uchun istiqlol uchun mujodilasini davomlashtirib kelmoqda. 1989-ci yili Avgustning o'rtalarida marhum Abdurrahim O'tkir apandining yuqoridagi sarlavhiylik maqolasi Urumchi televiziyasida o'z og'zi bilan o'qilgan edi. Uzun o'tmay Shinjong Uyg'ur Avtonom rayoni siyosiy kengash doimiy komitetining yig'inda yana o'zi tomonidan o'qib berilgan. Undan keyin siyosiy kengashning axborot jurnalida besilib ichki material sifatida tarqatilgan. Shu yili 20 avgustda men Turpan shahrida ichilgan 1-chi navbatlik uzum bayramiga ketgan edim. Qaytib kelsam, ba'zi do'stlar meni izdidi va O'tkir apandining maqolasini televizorda o'qiganligini so'zlab qattiq norozilik bildirishdi. 6-7 yillar o'tdi. O'tkir apandim vafot bo'ldi. Bu maqolani ko'rish menga nisib bo'lmadi. Turkiyaga chiqqanimdan keyin bu maqola qo'limga tushdi. O'qib hayron bo'ldim. Bu maqolaga javob berishni burch hisoblab bu maqolani yozdim. Qusurlari bo'lsa, ko'pchilikning tanqidlarini so'rayman.